Əfqanıstanla İran arasında yeni toqquşma qaçılmaz görünür. Su kəsilib, fəlakət qapıdadır. 200-dən çox İranlı deputat ölkənin cənub-şərqindəki Sistan və Bəlucistan əyalətində humanitar fəlakət barədə xəbərdarlıq edib. İran mediası xəbər verir ki, bu, Əfqanıstan və İran ərazisindən keçən Hilmət çayının suyunun 3 ay ərzində İrana çatmayacağı təqdirdə baş verəcək. İran və Əfqanıstan arasında gərginlik Taliban tərəfindən 1973-cü ildə imzalanmış su ehtiyatlarının bölüşdürülməsinə dair razılaşmanı pozması səbəbindən artmaqdadır. Müqavilənin şərtlərinə görə Əfqanıstan hər il Hilmət çayından 820 milyon kubmetr su buraxmalıdır. Lakin İran rəsmiləri deyirlər ki, Kabe su qəbuluna giriş əngəlləyir. İran Talibana xəbərdarlıq edib ki, İranın su hüquqlarına hörmət etmək üçün onlara təzyiq etməkdən çəkinməyəcək. Xatırladaq ki, bir müddət əvvəl sözü gedən problem səbəbindən Əfqanıstan İrana müharibə elan edəcəyini bəyan etmişdi.